Misir, Qahirə və əlbəttə bu sözləri söylərkən ilk yada düşən piramidalar. Böyük kütləvi ixtişaşlardan sonra ölkəsini tərk etməli olan Məhəmməd Rza Şah bir neçə ölkəyə sığınmağa cəhd etdi, amma heç bir ölkə onu qəbul etmədi. Sonda Misir prezidenti Ənvər Sadat onu qəbul etməyə hazır oldu. Onsuz da xoş olmayan İran-Misir münasibətləri bu hadisədən sonra xüsusilə kəskinləşdi. Əgər bu meydanda canlanma varsa, demək ölkədə də hansısa siyasi proseslər baş verir. Çalxalanma var. Bütün yaxın şərqi, eləcə də Şimali Afrikanı əhatə edən Ərəb baharı hadisələri böyük bir region üçün əsil fəlakətə çevrildi. Şəhərdən 20 kilometr uzaqlaşmaq kifayətdir ki, əsil təzadlar şəhərini, əsil Qahirəni görəsən. Qahirə indi də bütün Ərəb dünyasının döyünən ürəyidir. Dumanlı Nil, 27 fevral, 21:10-da.